Baba dedikləri o dahinin üzünü görməsələr də, onun sevdiyi mahnıları əzbər bilir. Onun statlarını özləri üçün həyat kodeksinə çeviriblər. Nəsimi rayonunda yerləşən 23 saylı orta məktəbin şagirdləri hazırladıqları ədəbi bədii kompozisiyalarda Heydər Əliyevin həyat yoluna, onun dövlətçiliyimiz uğrunda gördüyü işlərə diqqət çəkiblər. Küçələrə su səpmişəm mahnısını ifa edirdi. Ən sevdiyi insan barədə oxuyurdu. O, onun həyat yoldaşı Zərifə xanım Əliyeva idi. Və onu necə sevdiyi və necə dəyər verirdi, onunla danışırdım mən orada. Məktəb rəhbərliyi, Təhsil Nazirliyinin nümayəndələri, xalq şairi Vahid Əziz və ictimai xadimlərin təşrif buyurduğu Sən Elə Bir Zirvəsən adlı tədbir Rus bölməsinin şagirdləri tərəfindən hazırlanmışdı. Həmrəyliyimizin rəmzi olan 44 günlük vətən müharibəsindən sonra Cıdır düzündə fəxrlə edilən yallı rəqsini şagirdlər öz doğma məktəblərinin səhnəsində ifa etdilər. Heç bir rəqs müəllimi köməyi olmadan bu rəqs sözümüz sıfırdan qurmuşuq. Bəli, tövsiyələr qeydə alınıb, hər şey nəzərə alınıb. Təqribən bir aydan çoxdur ki, biz buna hazırlaşırıq. Hamı da can var idi, hamı bu günü gözləyirdi. Şəhid Tahir Həsənovun adını daşıyan təhsil ocağının şagirdləri fəxrlə tarixə səyahət etdilər. Onlar Heydər Əliyevin bir vaxtı bu məktəbə gəldiyini xatırladılar. Önümdə toplaşdığımız məktəbə Tahir Həsənovun adı verilibdir. Tahir Həsənovun xatirəsini əvəzləşdirən xatirə növbəsini Rus bölməsinin şagirdləri belə səlist Azərbaycan dilində danışmaqları, belə səlist çıxış etməkləri məhz mən deyərdim ki, ulu öndərimizin vəsiyyətidir. Çünki o hər zaman demişdir ki, harada yaşayırsınız yaşayın, Azərbaycanlı olaraq dünyanın hansı sahəsində, nöqtəsində olursunuzsa olun, öz dilinizi, vətəninizi, torpağınızı və ananızı unutmayın. Bu baxımdan əlbəttə ki, biz, mən elə hesab edirəm ki, İlham Əliyev cənabları dediyi kimi atamızın vəsiyyətini yerinə yetirmişik. Biz müəllimlər də öz borcumuzu yerinə yetirərək, mənə elə gəlir ki, bütün bu nöqtələrə toxuna bildik. Sonda bütün kollektivin ifasında Azərbaycan musiqisinin sədaları altında tədbirə yekun vuruldu.